Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Dedim ki, birdən olar olmaz yeni il axşamı təbrik eləyə bilmərəm ola bilər və yaxud insanların necə deyərlər, xoş günləri, xoş o dəqiqələri olur bəzi hallarda, yiyib içən vaxt olur. Nə qədər olmasa, axırıncı turşunu, axırıncı mürəbbəni açır, axırıncı bir hinduşkanı ya axırıncı kisəsindəki pulu verib deməli bir qonağını qarşılayır və yaxud bir ailəsindən bir süfrədə çörək yeyir. Yəni çox adamlar görürsüz bayram qabağıdır deyə baxa bilmirlər. Şərəfli adamlardan gedir söhbət, o şərəfsiz baboşvarilər demirəm. Deməli mən bu gün burada qısa olaraq çox uzatmaq istəmirəm. Harca yarım saat civarında istəyirəm köhnə ilin yekunları, yeni ilin proqnozlarını verəm. Yeni ildə bizi nə gözləyir? Nələr gözləyir bizi yeni ildə? Köhnə ilin proqnozlarına qısaca toxunacağım, sonra yeni ildə bizi nə gözləyir, ölkəmizi və dünyanı nə gözləyir? Və əlbəttə ki, təbrik eləyəcəm. Kimləri, hansı kateqoriya insanları təbrik eləyəcəm? Burada bilirsiniz ki, mən hər adamı təbrik eləyən deyiləm. Əziz həmvətənlərim, ona görə təbrik eləyəndə insan biləcək ki, mənim təbrikim ona aiddir ya aid deyil. Değerli madem birinci efrimizde değerli soydaşlarım, değerli hemvetenlerim, birinci köhne ilin yekunlarını danışaq kısaca üzerinden geçecek. Köhne ilde neler baş verdi? Köhne ilde neler baş verdi? Her zaman tarif şurası deyirdi ki, kıymet arttı falan şeyin, falan şeyin, falan şeyin. Bu defa tarif şurası demeden kıymetler arttı. Çok kıymetler. Değerli vatandaşlarım, değerli soydaşlarım, bundan başka aksiz markalı içkiden tutun sigaretten çok məhsulların kıymeti kalktı. 2 il qabaqdan, 3 il qabaqdan beri olduğu kimi sərhədlər bağlandı. Dünyanın en baha təyyarəsinin qiymətindən de 10 dəfə baha təyyarə qiymətləri ancaq təyyarə ilə ölkəyə gəliş-gediş ola bilər. Başka cürə gəliş gediş ola bilməz. Birbaşa Azərbaycan açıq həbsxanaya göndərildi. Açıq həbsxanaya. Yəni nə gördük biz? Adəti üzrə sərhədlər bağlı. Adəti üzrə biz gördük ki, bu korona o adı altında özləri toplaşırlar ama 5 nəfər aksiyaya toplaşanda korona sırası qərar, korona yadımıza salırlar, qoymurlar. Korona. Korona adı altında İlham Əliyev yenə də şərəfsizliyini yürütdü. Əvvəlkilərə baxanda biz nə gördük? 3 ildir artıq korona dünyada çoxdandan bitibdi. İlham Əliyev üçün hələ bitməyib. Gələn ilin aprelinə kimi korona üçün necə deyərlər, qərar verilibdi. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, biz nə gördük? Bəzi məsələlər var ki, onu bu il baş verdi o. Məsələn, hər zamanki kimi İlham Əliyev Azərbaycan xalqına şərəfini və namusunu satmaqdan başqa həyatda qalma şansı qoymuyubdu. Bu bir. Bu hər zaman olan şeydir ki, keçədə il-ildən keçdikcə daha da güclənibdir. İkinci, Azərbaycanda sərhədləri bağlayıb korona adı havası İlham Əliyev üçün bitməyib, xalqı ona görə yenə də əzir. Bu iki. Əvvəlki illərdə olduğu kimi yenə tərkibi dəyişdirilmiş dərmanlar qonşu ölkələrdən belə 5, 10, 15 dəfə baha qiymətə satılır. Üç. Əvvəlki illərdə olduğu kimi İlham Əliyev yenə də mənşəyi bəlli olmayan ərzaq məhsullarını xalqa satır. Amma belə hallar çoxdur. Məsələn ki, əvvəl necə idi, indi de elə gəlib gedir. Necə idi, gəlib gedir axarına. Ancaq burada bəzi şeylər var ki, onlar təkcə bu ilə aiddir. Yəni 23-cü ilə aiddir. O nədir məsələn? Çox şeylər var. İndi mənim yadıma düşməyən şeyləri siz də yaza bilərsiniz burada. Məsələn, əvvəlki illərdə görürsünüz bütün təbiət, bütün qazı, oksigeni, hər şeyi bizə satıblar, anamıza ağlar qoyublar. Amma bu il nələr, yenə 2023-cü ildə daha hansı nələrsə baş verdi mi? Buyurun baxaq, nəzər yetirək.
Zaqatalanın icra başçısı, Tərtərin Daşkəsən icra başçısından sonra bu yaxın günlərdə də Qaradağın icra başçısı şəhidin xanımına get bədənini sat, kolun dibində bədənini sat, pul qazan. O belə əvvəlki illərə nisbətən bax belə bu hadisə oldu. İcra başçısı başçıları şəhid analarını sürüdülər, şəhid analarına bədənini sat dedilər. Bəli. Əvvəlki illərdə olduğu kimi Adil Əliyev Ümid Partiyasının rəhbəri nə idi o? İqbal Ağazadə və bəzi dövlət məmurları şəhidin xanımınla, qızınla cinsi əlaqəyə girdi. Əvvəlki illərdə olduğu kimi bu ildə daha çox qazilərin intiharınla yada qalan bir il oldu. Şəhid analarının daha çox sürünülməsi, sürüdülməsi, döyülməsi, söyüdlü hadisələrində gördünüz şəhid analarını necə sürüyüb döyürlər. Qazilərin daha çox döyülməsi, qazilərin daha çox yandırılması. Gör nə vəziyyətə çatdı, nə vəziyyətə çatdı ki, Paşinyan dedi ki, mənim, indi onların da qaziləri var da, dedim mənim bir dənə qazim mənə üsyan eləsə, İlham Əliyevin qaziləri kimi. Mənim bir dənə qazim mənə üsyan eləsə, mən İlhamı qalib kimi tanıyacam. Gör Paşinyan belə bu sözü dedi ha. Ağırıncı, iki götü poxlu əskərə görə, bəli götü poxlu əskər, mən deyirəm onu, qabir deyirsə götü poxlu əskərimizdir, deməli götü poxlu əskərdir. Çəkisinin biri 42 kilo, 42 qram olan iki götü poxlu əskərə görə, hansı ki, orduda kompas yox, bir korpusda 4 kompas var, generallarda belə kompas yoxdur, müasir kompaslar yoxdur və yaxud kompası heç dərsini keçən şərəfli zabit qoymayıblar, orduda hamısını məhv ediblər. Dəyələmət hələ. Kompas yox, azıb kəndə, dumanda, qeyri-döyüş şəraitində gedib erməniyə əsir düşüb, dılğır köpək uşağı, iki nəfər. Düşməsi cəhənnəm. Düşməsi cəhənnəm. Üçü polkovnik, üçü mayor, dördü kapitan olmaqdan 32 rütbəli zabitləri, müddətdən artıq hərbi qulluqçuları Ermənistana verib bu iki dılğırı aldıq. Dılğırı. Bu dılğırlar da gəldi ancaq İlham Əliyevin seçim qabağı təbliğatı oldu və dünən də Şadlıq Sarayında tədbir keçiriblər. Yenə ambusman İlham Əliyevin adamları, məmurları İlhama təbrik, nə bilim nə. So, ancaq Yezdi Kürt mahnıları oxudular. Göstərdim də sizə. Dünən efirdə göstərdim. Ancaq Yezdi Kürt mahnısı oxudular. Qabaldan zurnayla lom, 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 lom. Və salam. Kaş elə gəlməyərdi, kaş elə erməni öldürərdi onları. Üz qarası. Çəkilin, əsir gəlir. Götündə də xiyar gəlir. Xiyar da İlham Əliyev. Dəyələmədənən bu ilə vəkillərə nisbətən İlham Əliyevin daha çox qatdığını gördük. Qatdığını, qatıb İlham Əliyev. Daha çox qatdığını gördük. İl-ildən pis gələr deyirlər. Bu il daha dəhşətli, daha dəhşətli, daha dəhşətli faciələr gördük biz. Dəyələmədənən, dəyəli soydaşlarım, bu il Vasif Talibov vəzifəsindən rədd edildi. Məlum oldu ki, Araz çayı, tarixi Araz çayı məcrasından dəyişilib 32 biz bildiyimiz 32 hektar Ermənistana satılıb. Üzr istəyirəm, İrana satılıb. Bu il bildik biz bunu. Bu il bildik ki, Araz çayı məcrasından dəyişdirilib 32 hektar İrana satılıb. Yaxşı, hələ bunu Az TV, Azərbaycan televiziyaları bunu efirə verdilərsə, deputatlar, məmurlarımız bundan danışdısa, əcaba, Vasif Talibov təzdən niyə Vasif Talibova vəzifə verildi? Əcaba, niyə evladı hələ generaldır? Əcaba, bu torpaq satılmaq, bir tarixi çayı məcrasını dəyişmək, bunun xəritə çəkməsi var, bunun DTX-ı var, bunun sərhəd qoşunu var, bunun obri qoşunu var, bunun xəritə çəkməsi var, bunun nə qədər bir orqanları var ki, bunların hamısı birbaşa İlham Əliyevə tabidir, bu necə satıldı? Dəyərli vətənlərim, dəyərli soydaşlarım, yəni hadisə var ki, hər il bəlanı gətirir, o bəla hər il gəlir, o 10 il bundan qabaqdan gəlir, Əliyevlər gələndən gəlir və yaxud hadisə var ki, təkcə bu il baş verən hadisələrdir, ya və yaxud hadisə bir az qabaq baş versə də o
hadisə bu il açılıb ortaya çıxıb. Baxın. Dəyərlənmədələr. Bu il aydın oldu ki, artıq elə 2 gün öncə kəsinləşdi Ermənistan bəyanat verdi 102 baza, gümrü bazası Ermənistandan çıxır. Rusiya mətbuatı, Rusiyanın mətbuatı da dedi ki, o baza Azərbaycanda yerləşdiriləcək. Onu politologlar da dedi, onun güc strukturları da dedi, onun devlet televiziyaları da dedi. 102 baza Azərbaycanda yerləşdiriləcək. Amerika geldi bu il 7 həftə ilə əməliyyə vaxt qoydu, İlham Putinlə danışdı, seçim təyin elədi 7-8 həftə sonraya. Amerika'ya gedib sülh müqaviləsi imzalamasın deyə o Biden'in də seçim kampaniyasının bir hissəsi idi ki, Ermənistan erməni diasporasını ələ almaq üçün alınmadı. Amerika da bunu bildi. Uzun sözün qısası İlham Əliyev Amerikanın 7 həftə sonra sanksiyalarının yanvarın sonu sanksiyalarının gəlməməsi üçün İlham Əliyev sanksiyaların gəlməməsi üçün bundan əlavə İlham Əliyev 102 baza Azərbaycana gələcək. Azərbaycana gələnə qədər hansı ki Kürdəmirdə iş gedir, kazarmalar tikilir artıq, Gəncədə də iş gedir artıq, Bakıda da baş qərargahları olacaq rusların. Bunlar gələndə hamı deyəcək, nə oldu, Qarabağ verirmiş kimi göstərdi, bütün Azərbaycanı işğal elədi. Nə oldu İlham Əliyev deyəcək, nə oldu qələbən sənin? Nə oldu Qabilə deyirdiniz, qulağı kəs, nə oldu Azərbaycan əldən getdi? Yəni bu il biz bildik ki, Qabil bildi ki, Nasosnu hərbi aerodromu rusların əlindədir, Seyfalı poligonu ruslara verildi artıq, Qarabağ idarə Gəncədən idarə ediləcək artıq, qərargah orada olacaq. O, şu bölgəni idarə eləmək, qonşu ölkələri İranı, Orta Doğunu, Orta Asiyanı idarə eləmək üçün Bakıda qərargah olacaq, 500 generalı mayoru olacaq rusların. Biz artıq bildik ki, bu il, hələ ilin ikinci yarısında artıq Kürdəmir hava sahəsi böyüdülür, orada hərbi baza, hərbi aviasiya böyüdülür, ora rusların aviasiyası PVO-su gələcək, piyada qoşunları Xankəndinə və Gəncəyə gələcək, Seyfəli poligonu onlara veriləcək. Artıq bunu biz gördük. Biz artıq bu gün bildik ki, artıq 2025-ci ildə sülməramlar çıxmayacaq. Dedilər ki, açıqca dedilər, Suriyadan və Qarabağdan çıxmayacaq. Hələ çıxmağımız cəhənnəmə ballistik silahlar artıq konstruksiyaları yerləşdirib Qarabağa və Suriyaya. Artıq necə deyərlər, nüvə başlığı daşıyan raketlər belə gətirilir Qarabağa. Yəni, Türkiyə birdən çaşar, Amerikaya tərəf gedər. Türkiyədə hökumət dəyişliyorlar. Ona görə NATO ölkəsini boynunun dalında 102 baza çıxsa belə Azərbaycandan ağır raketlərlə Türkiyəni vurmaq üçün gətirirlər. O boyda silahları. Deyilə mətənən. Bu il nələr görmədik biz? Anamız ağlar qaldı. Ay kişi, ay qardaş, ay qardaş, bacı, ay bu il ancaq gördük ki, elə xəstəxanalar doludur, aşıb daşır. Təhsilimiz göt günündə ürək infarkta görə ölüm üzrə dünyada birinci yerə çıxdıq. Ana uşaq deməli ölümünə görə doğum evlərində dünyada birinci yerə çıxdıq. Deməli, ən xoşbəxt olmayan, gələcək ümitsiz, hər 10 xalqdan biri biz olduq. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu il çox şeylər dedik, çox şeylər gördük. Adət üzrə Xəzər dənizlər, sərvətlər hamısı bloklandı. Xəzərdə qara kürü qalmadı, Xəzərdə ağ balıq qalmadı, Kür çayında balıq qalmadı, bombalarla partladı artıq təbiəti, dağıdırlar. Bu il gördük ki, ərəblər Azərbaycana daha çox gəldi, ərəblər Azərbaycanı qızlarını daha çox istismar elədi. İlham Əliyev şərəfimizi, bədənimizi satmaqdan başqa bizə şans qoymayıbdır, xalqa şans qoymayıbdır. Stoykasını saxlaya bilən adam nadir adamlardır. Qırmızı kitaba düşəsi adamlardır. Dəyərli mədənlərim, amansızcasına iş adamlarını sıxdılar. Amansızcasına kömrükdə və digər sahələrdə iş adamlarını sıxdılar. Nə qədər iş adamları intihar elədi qazilər kimi. Nə qədər iş adamları. Eləcə İlham dedi ki, polis söksün, cibinə narkotik atsın, kasetini nə pox yirgisin, hamını soysun İlham Əliyevə gətirsin. Bu il biz İlham Əliyevin məmurlarının özlərinin daha çox ölkəni tərk eləməsini gördük, daha çox ölkədən qaçmasını gördük. İlin sonunda da Rusiyada toplaşdılar. İlham Əliyev Paşinyana yalvardı ki, sən Amerikada Amerikanı oyala, denən İlham Əliyevdən danışmışam, denən düzələcək, gələcək. Amerikanı oyala,
En azından aprel-mart ayına kimi. Oyala mənə sanksiya verməsinlər. Denən gəlib qol çəkəcəyik sülhə. Oyala mənə. Sonra da Amerikadakı seçimlər olacaq. Başları qarışacaq. Qarışmasa belə. Sən nə qədər Amerikanı oyalaya bilsən. O qədər. O qədər mən sənin ölkənə nefti, qazı pulsuz verəcəm. Sat istəyirsən büdcəyə qoy, istəyirsən özünə götür. Sərhəd rayonlarının hamısına işığı pulsuz verəcəm. Hətta Rusiyanın Gazprom'un sizə verdiyi qazın da pulunu mən verəcəm. Dəyərli vətəndaşlarım, gördünüz mü İlham Əliyev? Niyə görə uzadır bə söhbəti? Axı 2-3 milyard İlham Əliyev burada ziyana düşə bilər. Amma niyə uzadı? 2-3 milyard ziyana düşsə də burada Zəngəzur savaşına soxacaq. Zəngəzur dəhlizini alacaqlar, ruslarla o dəhliz ruslara xidmət eləyəcək və o dəhlizlə ruslar ildə 4 trilyonluq mal daşıyacaq. 4 trilyonluq. O trilyonun 1 trilyonu da Erdoğan olacaq. Onun üçün oyalayırlar. Yer qurusun coğrafiya əlverişli deyil. Yer qurusun deməli həm də bu seçimlər bir balaca yola verilsin. Bax bunun üçün uzadırlar, oyalayırlar. Əcəba Paşinyan buna razı olacaq mı? Paşinyan. Yoxsa Amerikandan Paşinyan aldatacaq. Qərbi də mi aldatacaq? Bu başqa. Bu ilin axırında aldığımız məlumat. Dəyənəmədənəm, dəmir yumruq ancaq xalqımızın başına dəydi. Ancaq qazilərin başına dəydi. Ancaq şəhid analarının başına dəydi. Ancaq körpələr. Azərbaycanda İmam Hüseyin o zamanında o fəryad var idi. Ha, ondan əvvəl 3 qat deyirdim, indi 33 qat artıq fəryad eşidilir Azərbaycanda. Fəryad eşidilir Azərbaycanda. Ancaq ilin sonuna yaxın 20 min yenə şəhid qəbri qazdılar. Ancaq yararsız binalar, hər an uçma təhlükəsi olan binalar yenə də adəti üzrə tikildi. Bütün Azərbaycan fəlakətə uğradı. Afrika ölkələrində belə artıq tək-tək ölkələr qalıb ki, kommunal xətlər yerin altından o necə deyim standartlara uyğun getmir. Artıq Afrika belə bunu aradan qaldırdı, amma İlham Əliyev aradan qaldırmadı. Şəkil çəkdirir pişiklə elektrik stolpaları nə gündə. Ölkənin artıq Toz rayonunun 70%-ə qədər kəndləri belə qazdan istifadə edə bilmirsə, düzəməli elektrik verilmirsə, internet verilmirsə, 70% Tozun kətlərinə belə aranı var, dağı var, kətlərinə yol yoxdursa, indi gəlin tamamən Gədəbəyə baxın, tamamən yardımlıya baxın, tamamən dağlıq ölkələrə baxın. Bütün uğursuzluqlarını Qarabağda fokuslandıran İlham Əliyev yenə də ölkəni bankrot eləyib, ölkəni götbaş eləyib, ölkəni iflis, siflis eləyib ölkəni. Ancaq İlham Əliyev 100 səfər etdisə Bakıdan qırağa rayonlara, onun 90-ını Şuşaya, Füzuliyə etdi. Bütün uğursuzluqlarını Qarabağ fonunda uğur kimi bizə qismət elədi. Qarabağda şəhid olanlar şəhid olmadığını gördük. İlham Əliyevin maraqlarının, Putinin, Erdoğanın maraqlarının qurbanı olduğunu gördük. Əzizim vətənlərim, Erdoğanın danalarını orada gördük. İlham Əliyevin narkotik plantasiyalarını gördük. İlham Əliyevin şirkətlərini, Putinin qızıl şirkətlərini belə götverən şeylər gördük. Yəni, Qarabağ bizdən başqa hər kəsə xidmət edir. Əvvəllər ruslar orada erməniləri kölgəsi altında saxlayırdı, qanunsuz. Sizin bu dəmir yumruq onları qanunləşdirdi, imzaladı. Artıq 140 min erməni gətirməyə İlham Əliyev deyir, hazırıq və sənət sünətdən də Rusiya onları orada müdafiə edəcək. Yəni, bildiyiniz 100 ildən sonra rusları gətirdi, ölkəmizə soxdu bu xain, köpəyoğlu xain. İlin sonuna yaxın İlham Əliyev açıq bəyanatlar verdi ki, mən qərbə doğru getmirəm, qərbdə də heç marağım yoxdur, mən Rusiyaya doğru gedirəm. Rusiyaya doğru gedirəm. Rusiyada batan gəmidir, Titanik gəmisi. Özləri ağlaşırlar. Və indi ilin sonu budur. Yəni 2023-dən çox danışmaq olar. 2023-dən çox danışmaq olar. 2023 bir bəla il oldu. 2023 getsin, bir daha gəlməsin. Bir şəhid anasını zorlayırsa İlham Əliyev deməli bütün şəhid analarını zorlayır deməkdir. Daha 20-sinə 30-una ev verib, nəsə eləyib, oğlunu polisə düzəldib, orada suvenir kimi qoyub, ya onların balalarını, nəvələrini suvenir kimi qoymaq deyil. Şov göstərmək deyil. Bir şəhid anasını, bir şəhid xanımını zorladsa deməli, hər kəsi bütün şəhid analarını zorlayır demək.
Değerli mədənilərim, değerli soydaşlarım, tam sürətdən İlham Əliyev və onun qaniçən məmurları xalqı soymaqdan öz planlarını, öhdəliklərini tam şəkildə yerinə yetiriblər. Əziz həmvətənlərim, deputatlarımızın hamısının iş adamlarıdır, nazirlərimiz hamısı iş adamlarıdır. Şirkətləri, milyardları var ölkə daxilində və ölkə xaricində. Ancaq Avropanın nazirinin maaşı bizim nazirin maaşından ya eynidir, ya bir dəfə artıqdır. Yəni, bizim nazir nə qədər maaş alır? Deyin də isə, 10 min alır da, 10 min. 10 min alır da nazirimiz. 10-12 min nazir pul alır. 8-10-12 min pul alır nazirlərimiz. Elə deyil mi? Avropanın naziri nə qədər pul alır? Avropanda naziri 8-10 min pul alır. Yəni, bu euro ilə alır, o manatdan alır. Elə mi? Elə mi? Elə. Deputat nə qədər alır? 6.000-7.000 pul alır. Təqayüdü, məqayüdü demirlər. Onlar deyəndə gəlir 8-10 minə çatır. Avropanın deputatı da elə o qədər pul alır. Yəni, nərdəyse dollar, euro onda nəzər alanda deputatımız, nazirimiz, icra başçısı Avropanın içindən yəni yarısı qədər pul alır. Yarısı qədər. Ancaq medsestramız, hərbiçilərimiz, polislərimiz, ancaq müəllimlərimiz, həkimlərimiz, qamaxoz işçiləri, fəhlələrimiz iş tapsa belə, Avropanın eyni qayda işçisindən 20 dəfə, 30 dəfə aşağı maaş alır. 20 dəfə. Hətta heç bir sərvəti olmayan Ermənistan, and olsun Allaha, bizim ordunun əskəri əskərimizdən, zabiti zabitimizdən, polisi polisimizdən, hərbiçisi hərbiçimizdən, həkimi həkimdən, medsestrası medsestradan and olsun Allaha 3 dəfə, 4 dəfə artıq pul alır. Maaş alır. Dollara çevirəndə. Bunu mən demədim, bunu polkon ilə general vəzifəsində olanlar dedi. Biz onu bildik ki, batmış dediyiniz, heç bir sərvəti olmayan Ermənistanın iqtisadiyyatı 9,10 neçə faiz böyüdü? Yəni 10%-ə qədər iqtisadiyyatı böyüdü. Təkcə bir il ərzində. Gürcüstanın iqtisadiyyatı 7%-dən çox böyüdü. Bizim iqtisadiyyat heç 1% böyüyə bilmədi. Yalan rəqəmlə 0,5. Hay Allah, 0,5% böyüdü deyirlər. O da yalandır. Baxın, dəyərli vətənlər. Bir hökumət milli olmayanda, bir hökumət milli olmayanda, başımızda duranlar hamısı erməni yezdi kürdü olanda, bundan artıq nəsə gözləmək olmaz. Sərt qərarlar verildi. Əlində balıq tutmaq tilovu, yəni qarmağı, 100 metrə çayın qırağında görsələr 700 manat cərmədir. Lülüşün boyda balıq tutsan 1700 manat cərmədir. Fiziki şəxslərdə gedir 20.000, 25.000, nə bilim nə. Ay qardaşlar, ay qardaşlar, başı uza dönüm sizin. Bu nə idi elə? Düşdük poxa. Əliyev deyilən belə bir poxdu ki, da bunu çox demək olar, çox saymaq olar. Yəni xalq qıraqda malicə olunur, deyiləmi? İranda, Gürcüstanda, sərhədi niyə bağlayıblar? Ailə şirkəti, imkanı olanlar təyyarə ilə gəlib gedirlər. Kasıblar da gəlmirlər, o kasıbları ölümə verdi. Harada deyil, 800-1600 manat tapanmayan, samolyota verməyə gələnməyən adam qalır orada, gələ bilmir. Hamısı gedir cəbhəyə ölümə. Baxın, artıq Ukraynadan gələnlərin Avropaya çoxu Azərbaycanlı idi, orada vətəndaşlıq alanlar idi. Qabil kimi mübarizə aparan oğlanlar götünlə yüzlük mismar çıxardır, 150-lik, oturum ala bilmir, zorla ala bilir 5-10 nəfər il ərzində. Ancaq adamlar gəldi, quymaq kimi yaşayırlar. Nədir, nədir Ukrayna vətəndaşı olublar Avropada. Artıq qərar verildi, hamısı deportasiya edilir, savaşa gedir Ukrayna tərəfə. Zaten Rusiyadaşları qoymuyublar, çıxmağa qalıb orada. Yəni, oradan ora qırğına verdi. Buradan bura qırğına verdi. Ölkə daxilində belə qırır. Hər yerdə İlham Əliyev soyqırım təşkil edir. Hər yerdə soyqırım gedir. Hər yerdə soyqırım gedir. Azərbaycan türklərinə qarşı. Deməli, bu barədə çox danışmaq olar. Elə bir dəhşətli şeylər danışmaq olar ki, əzəm vətənlər, dəli soydaşlar.
Hələ indi yeni qərar verdilər. Gələn ildən 4000 alış-veriş elədinsə böyük bir həcmdə vergi tutacaqlar. Dəhşətli dərəcədə vergi tutacaqlar gələn ildən yanvarın birindən. Seçimdən sonra anamızı dombaldıq gözümüz baxa-baxa qayıracaqlar. Arvad uşağımızı bax dombaldıq gözümüz baxa-baxa qayıracaqlar, biləsiniz. Bundan başqa dəyərli həmvətənlərim, sabahdan etibarən buraxılış vəsiqəsi olmadan kimsə 2-cə nəfər adam daşısa, taksi kimi nəsə daşıdısa 2000 manat cərimədir. Vay anam vay. Vay anam vay vay. Bu Türkiyəni də banknot elədi. Axırda da Atatürk'ü məhv eləmək istəyən Erdoğan özü məhv oldu. Budur bax bu yaraşığına lənət olmuş bu. Ərəb də çıxıb deyir ki, bu qaniçən Ərəb də çıxıb deyir ki, mənim demir Türk xalqından dostluğum. Mən deyir Erdoğan'la dostluğum davam eləyəcək. Yani niyə də dost olmasın? Erdoğan'ın arvadı sünni, minəni əmini elədi. Arvad elədi özünə. Birincisi. Erdoğan da Atatürk'ün düşməni. Erdoğan da Türk'ün düşməni. Sən de Türk'ün Atatürk'ün düşmənisən. Neden de dostluğun senin olmamalıdır? Adam çıktı, güya açıklama verir. Birinci açıklamasında dedi ki, bizim şərtlərimiz şərtlərdir, geri adım atmaq yoxdur. İkinci, hani Türk ne olacak? Deməli, Məkkə ziyaretine, Kəbəyə ziyarete getmək. Sonra gördü, yok, böyük miqdarda pullardan olur axı. Yani çok pul Türkiye'den gəlir. Sonra çıktı, yok, dedi ki, Erdoğan bizim dostumuzdur, deyir. Əbədi olarak kalacak. Erdoğan, Şerdoğan, Türk'ün düşmanı olan Şerdoğan. Atatürk'ün düşmanı olan Şerdoğan, sen de eyni düşmənsən Türkiye'de Atatürk'e. Türk'ün atası Atatürk'e. Siz sizinkiyle birbirinizden kardeşliğiniz tutur da. Vesselam. Niye de tutmasın ki? Neyse, Allah belasını versin bunların. Değerli medenlerim, değerli soydaşlarım. Diktatorların hamısı belə göttü. Diktatorun 1000 bir adı var, onun da biri göttü, göt. Kral göttü, diktator göttü. Deməli, değerli mədələrim, keçən ildən çox danışmaq olar. Vay, şüvən, bəla, xaos, skandal, skandal. Keçən il, 23-cü il geçsin, gəlməz olsun. Tam bir skandal. Ancaq bu skandalın içinde yaxşı şeyler de olacak. Yani güneşin şualarının o bulutlar arasından çıkması, bilirsen ki küləh vurub aparacak bu bulutları, o güneş sənə işığı saçacak. Bak indi keçək 2024-cü ilə, 2024-cü ilə, əjdaha ilinə. Əjdaha özü bilər, kimi minər, kimi tikər, yəni udar. Mən deyirəm bunu. Kimin təhmən demirəm bunu, Biden deyir bunu. İllüminatilər deyir bunu. Göstərmişəm hamısında, bir də vaxt uzatmaq istəmirəm. İllüminatilər deyir bunu. Masonlar deyir bunu. Mossad deyir bunu. M5 deyir bunu. Bunu Zelenski deyir. Bunu Amerika deyir. Bunu Amerika başkanı deyir. Bunu Vanga deyir. Bunu Ganga deyir. Bunu gedişat onu göstərir ki, 24-cü ildə nələr olacaq. Birinci, 2023-cü il dalda qaldı. Allah, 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 Allah. Yeni il keçən günü dualarınızı əskik eləməyin birinci. Hər dəfə özünüz üçün dua elədiniz, poxun içindən çıxanmadınız. Bu dəfə qurbanlar deyin. Zaten mən qurban əleyhinəyəm. Bu gün hərə özü üçün nəzir, niyaz, nəm qurban nə deyirsə desin. İlham Əliyevin getməsinə. İlham Əliyev gedəcək bu il. Əslinə qalsa keçən il getməliydi. Əslinə qalsa sadəcə müəyyən dərəcə Amerikada respublikaçılar dərin qlobal güclərin bir balaca uzlaşanmaması İsrail savaşı Putin ged ha ged de İsrail ərazisini böyütmək. Birisi de Putin özü İsrailə boyun əyən adamdır Yahudilərə. Dünyanı idarə edən Yahudilərdir. Deməli, değerli mədələrim, değerli soydaşlarım, 24-cü ildə neler olacak, neler? Onları da deyəcəm. Mənim baxış açımda var burada. Geçdik. Birinci, 2024-cü ildə Qabil kimleri təbrik edir? 2024-cü ildə Qabil kimleri təbrik edir? Birinci, siyasi məhbuslar, həqiqi siyasi məhbuslar,
Onların analarını, ailelerini, özlerini təbrik edirəm. İnşallah 24 siyasi məhbus olmayacaq. 24-cü ildə gözəl bir hökumətimiz olacaq. Gözəl bir demokratik cəmiyyət quracağıq. Deməli, bu zalim rejime qarşı, ikinci, bu zalim rejime qarşı ölkə daxilində və ölkə xaricində həqiqi mübarizə aparan, öz maraqları üçün yox, birinci, xalqın maraqları üçün, devletimizin geleceği üçün mübarizə aparan qəhrəman vətən evlatlarına hamısına təşəkkür edirəm. Bu 31 dekabr dünya Azərbaycanlıların Həmrəylik günü ve yeni il münasibətindən hamınızı təbrik edirəm. Mübariz insanlar türmədə, azadlıqda, Azərbaycanda ve qərib ölkədə olan herkesi təbrik edirəm. Bu arada birlikdən yana olanlar, mühacir hökuməti quranlar, mühacir hökumətin koordinasiya mərkəzini quran o tərəfdə var. Qənimət bəy tərəf, orada da biz yüksək deməli yer. Herkese təşəkkür edirəm. Bundan başqa siyasi məhbuslara, blogerlərə, mənə mənəvi və maddi yardım edən hər kəsə təşəkkür edirəm. Cəmi-cümi indiyə 4-cü nəfər yardım eləyən qalıb az da olsa, imkanları zəif də olsa 4-cü nəfər yardım eləyən qalıb. Onlara da xüsusilə təşəkkür edirəm. Adlarını bir daha çəkmirəm, təhlükəsizliklərinə görə. Xüsusilə Azərbaycan Xalq Cəbhəsini, xüsusilə Quba Dibadoğlunu, Əli Kərimlini, Rıza Səfərsoyu, Tofiq Yaqublunu, bunları sevənləri xüsusilə təbrik edirəm. Mən bugün burada olmağım hamısı onlara borçluyam. Ən əsas da Xalq Cəbhəsini Əli Kərimliyə borçluyam. Bizi biz eləyən müxalifəti bugünə gətirib çıxardan onlardır. Bu günə qədər gəlmişəm. Əli Kərimlini məhv eləmək üçün milyardlar xərcləyiblər. Bu yumurtadan yun qırxan, it qırxan Əliyevlər. Ancaq bir dənə onun xəyanətini mənim qarşısına qoyamayıblar ki, mən ona qarşı çıxım. Nə də o türmədə Niyamməddin kimi oğlanların qabağına qoyamadılar ki, Əli Kərimlini pis vəziyyətə qoysun. Yəni, dəyərli vətənlərim, dəyərli soydaşlarım, Seymur Həzi, Erşad Məmmədov, Azərbaycanda birinci beləcəyətdə siyasi məhbuslar, Tofiq Yaqublu, İmam Niyaməddin Əhmədov, Əzamin Salayev, Quba Dibadoğlu, Abzas Media, Kanal 13'ün rəhbəri Əziz Orucov, başda olmaqdan bütün siyasi məhbusları təbrik edirəm. Azadlıqda olan Əli Kərimli, Seymur Həzi, Ayaz Məhərrəmli və digər Azərbaycanda mübarizə aparan Rıza Səfərsoy, o da həbsdədir. Hər kəsi təbrik edirəm. Onları dünyaya gətirən anaların əlindən öpürəm. Dünyasını dəyişmiş anaları varsa da Allah ruhunu şad eləsin, belə evlatlar böyüdüblər. Qarabağda Erməniyə qarşı savaşmaq hər kişinin işidir. Diktatora qarşı savaşmaq nər kişinin işidir. Polad Həşimov kimi oğullarımız bizim başımızın tacıdır. Mübariz İbrahimov kimi oğullarımız əsrin İranın qəhrəmanlarıdır. Bu qədər müharibələr olur. Heç bir dənə Mübariz İbrahimov görmüsünüz mü? Xeyr, görməmisiniz. Ancaq onlar sağ olsaydı belə ilhama qarşı çıxmazdılar. Sağlığında belə ilhama qarşı çıxmamışdılar. Demək ki, ilhama qarşı çıxmaq hər oğlun işi deyil. Bugün siyasi məhbuslar çorda azadlığı birbaşa məhv edilir canları. Onlar, dəyərli həmvətənlərim, birbaşa canlarını fəda eləyiblər. Zamanəmizin İmam Hüseynləridir. Onların hər biri Polad Həşimovdan da, Mübariz İbrahimovdan da 1000 qat artıq vətənsevər qəhrəmandır. Biləsiniz. Dünya Azərbaycanlıların Həmrəylik günü münasibətindən Avropada mübarizə aparanlar, Leyla Yunusdan, Qənimət Allah sağlığına qovuşdursun, Qənimət Zahid, o anda Osman qızı, mühacir hökumətində olan İlqar Hacıyev, Erşad Məmmədov, Məhəmməd Mirzəli, Tural Sadıqlı,
Bizim aksakalımız Zeki Selimi, değerli emeterlerim, bundan başka üreyi bizlerle olanlar var, Anar Orucovlar var, DAS'ın üzvleri var, AND'ın üzvleri var. Bundan başka değerli emeterlerim, Guliyev Murat ailelikçe mübariz ailədir Amerika'dan ve başka Amerika'dan, Avropa'dan. Adlarını çekmedilerim, incimesin. Üreyim sizinledir. İsrail'deki dayımızı Pakistan'da olan bacımızı, Türkiye'de olan bacımızı hamsını tebrik edirik. Değerli emeteler. Şehit analar. Şehit anaları. Şehitlerin ruhu şad olsun deyirik. Şehit analarını gazileri İlham Əliyev çox ağır şəkildə cəzalandırır. Belə qəhrəman evlatlar dünyaya gətirdiyinə görə, İlham Əliyevin soyuna, sortuna, güllatdığına görə, bilirsiniz, sonuncu vilayət Eyvazov qaldı. Onun da anasının erməni olduğu ortaya çıxdı. Mehribanın da anası erməni, vilayət Eyvazovun da anası erməni, deməli, Zərifə Əliyeva da erməni, İlham Əliyev də erməni, onun mavinləri Ramil Usubovdan belə, Məhərrəm Əliyevin arvadı tərəf erməni, hamısı erməni. Neyse. Şehid anaları ve gazi anaları başta olmaqdan bütün gazilerimizin ve hərbiçilerimizin hamısının bayramı mübarək olsun. Bütün ağrıları, acıları bu ildə qalsın. Gələn ili necə deyirlər, sevinclə qarşılasınlar, bütün arzuları həyata keçsin. Bundan başqa Azərbaycanda istər polis olsun, İstər orduda olsun, daxili qoşunda olsun, DTX'da harda olursa olsun, məzlumların qayğısına qalan, məzlumların yanında olan, içində vətən sevgisi, xalq sevgisi olan hər kəsin bayramını təbrik edirəm. Kimliyindən asılı olmayaraq, bütün Azərbaycan xalqı, haqqın yanındasansa, bu Sürtük Əliyev rejiminin rədd olmasını istəyirsənsə, ən azından ağı qaradan seçə bilirsənsə, yeri gələndə ailədə, yeri gələndə bir balaca xeyirdə, şərdə, iki dostun yanında haqqı deyirsənsə, sənin bayramını təbrik edirəm. Haqqı deməyən dilsiz şeytandır. Nahaqqın yanında yer alan, hansısa işinə görə, puluna görə, gəlirinə görə, haqqın yox, nahaqqın yanında yer alan, vəzifəsindən asılı olmayaraq, cinsiyyətindən asılı olmayaraq, siyasi əqidəsindən asılı olmayaraq, hər kəsə Allah lənət eləsin. Allah lənət eləsin. Yəni, bildiniz də, bütün o şəhid anaların döyən polislər, çörək istəyənləri sürüyən polislər, o paqonu tullamalıydın, o acı insanı sürüməməliydin. Deməli ki, sürümüsənsə, sən düz əməlli adam deyilsən. Paqonun soyun get. 1200 təhcə fevral ayından bu günə 1200-250 də verdi. Deməli, 1500-ə qədər polis ərzə yazıb polis orqanlarını tərk eləyibdir. 1500-ə qədər. Onun yarıdan çoxu zabitlərdir. Sən niyə qalmışsan bə? Deməli, şərəfi olan deyirə daş daşımaq bundan yaxşıdır. Söyüş, qarğış, qan, qada, sabah da hakimiyyət dəyişəndə pas soxulacaqsınız. Bunu başa düşərək gedir. O şərəfli insanlar var ha, polisdən çıxıblar. Hamısını qaytaracağıq daha da üstün vəzifəyə, daha da üstün rütbəyinə. Ordudan çıxanlar hamınız qayıdacaqsınız. Narahat olmayın. Bilirəm ki, şərəflilər çıxardıblar. Şərəfsizlər ordadır. Düzdür, yaxşılar da var. Amma çox şərəfsizlər ordadır. Mən nə qədər şərəfli adam tanıyıramsa, 90% ordudan atılıb. Deməli, polis də belədir, başqa orqanlar da belədir. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, özünü tanıyan, haqqı deyən, hər kəsin bayramını təbrik elədim. İlham Əliyev sevən, İlham Əliyevə üzdə, dalda sayğı göstərən, zərrə qədər İlham Əliyevə bu rejimə hörməti olan, namusu itin olsun, namusu erməninin olsun, Allah onlara lənət eləsin, onlar zəlil olsun, Allah onları xoşbəxt eləməsin bu 2024-cü ildə.
İlham Əliyevə bircə dənə mesaj yazan hardasa bir ad günündəmi, nə bilim Şuşaya bayraq taxandamı, nə bilim Xankəndinə. Bircə dənə bu İlham Əliyevə xoş mesaj yazan Allah bəla versin sənə. Heç üzün gülməsin. Oğlun varsa şeyi durmasın, qızın varsa qəhbə olsun. Vətənə didərgin düş, zəlil ol cinən. Ölmək üçün hər gün dua elə cinən. Ən ağır Seyid kimi, gələcəyin prezidenti kimi deyirəm. Xalç əbəzinin seçimə getməsinə, getməməsinə normal baxıram. Normal baxıram. Əvvəllər mən də deyirdim, 60'ın 40'a getməlidir, 50'in 50'yə. Amma baxıram ki, yox. Əli Kərimli ki, dedi ki, inqilabla gedəcək, başqaca lazım deyil. Sonra Ərəstun Oruçlu'nun prezidentliyə namizət verməsi İlham Əliyevi 2 milyon verib Çerez Qurban danışıbdı. Prezidentliyə namizət biraz maraq olsun, gülüş mənbəyinə çönməsin. Çünki öz deputatlarını hər dəfə eyni adamları gətirib ora qoyub. Elə böyle ki, Avropadan bir nəfər gələcək, buna qalib gələcək, nə bilim, bir balaca maraq olacaq. Yox, Ərəstun Oruçlu oğraşın namussuzun biridir. Mehriban Əliyevanın adamıdır. Quba Dibadoğlu tutulmamışdan qabaq Tural Sadıqlı da işin içindədir. Deyib ki, gəl Mehriban tərəfdə yer alaq Quba Dibadoğluya deyib Ərəstun Oruçlu. Mən güclünün yanındayım. O da deyib, yox, onda deyib səni məhv eləyəcəklər və məhv elədilər, tutdular. Deməli Quba Dibadoğlu. Məhv eləyənməzdir, pox yiyirlər amma tutdular. Yəni Ərəstun Oruçlu şərəfsizin namussuzun biridir. Qabil kimə namussuz deyibsə, bilin ki, namussuzdur. Qabil bir nəfər namuslu adama namussuz dediyini görmüsünüz? Yəni, deyələ məsələm, keçdik. Ancaq inqilab olacaq, hazırlaşın. 3 ay ərzində inqilab olacaq. Mən də nəsə bilib deyirəm. Mən də az bilmirəm. Mən də çox əlaqələrim geniş adamım. 3 ay ərzində inqilab olacaq. İnqilabın avanqardı xalq cəbhəsi olacaq. Və bizlər çox böyük ağırlığımızı qoyacağıq. İnqilab olub bitəndən sonra keçid hökuməti qurulacaq və demokratik seçim olacaq. Demokratik seçim olacaq, dəyərli vətənlər. Birbaşa Avropanın, Amerikanın müşahidəsi altında. Müşahidəsi altında demokratik seçim olacaq. Biləsin. Deməli, gələcək il nə olacaq? Gələcək il nə olacaq? 2024-cü il. Adətən ekstra seslər çıxırlar, deyirlər zəlzəl olacaq. Aydın məsələdə dünyada zəlzəl olur. Su basma olacaq. Aydın məsələdə hər dəfə su basma olur. Sonra nə deyir? Müharibələr olacaq. Aydın məsələdə hər yerdə müharibələr olur. Aydın məsələdə. Hər yerdə müharibələr olur. Dəyərli vətənim, dəyərli soydaşlar, mən həmi öz düşüncəmi deyirəm. Həmi Bidenin dediklərini, həmi necə deyərlər, masonlar, ilmunatilər, oturun, Zelenski, Amerikanın kongresmenləri, xarici kəşfiyyat orqanları, hamısını dəyərləndirərək nəticəyə gəlirəm və deyirəm. Deyərli, gələn il, 24-cü il ən ağır müharibələr ilə olacaq. Hələ indiyə kimi, indiyə kimi ən ağır qətliyam ilə olacaq. Yəni, indiyə kimi olmayan, yəni keçən Türkiyədə zəlzəl oldu, savaş başladı Ukraynada, elə deyilmi? Bundan da ağır bir dönəm olacaq. Bundan da dəhşətli bir dönəm olacaq. Əsasən yeni savaşlar payızda başlayacaq. Bax deyirəm. Yeni savaşlar Amerikadakı seçimdən dərhal sonra başlayacaq. Mən belə düşünürəm. Ancaq İsrailin savaşı daha da böyüyə bilər. Bütün dünyada Amerikan prezidentlərini seçən Yahudilərdir. Və salam. Stafka buraxırlar, prezident seçirlər, sonra da öz maraqlarına xidmət elətdirirlər. Və salam, qutar edəcəkdir. Dünyanı idarə edən Yahudilər. Yəni, İsrailin savaşı baxmır ona, böyüyə bilər. Xüsusilə Rusiyada gərginlik yaranması üçün seçim kampaniyasını, həmi Biden seçim kampaniyasında uğur əldə eləməsi üçün. Üstəlik, Rusiyada onsuz iqtisadi böhran pik həddədir. Nəinki yumurta, ərzaqlar artıq çatışmır. Sürətlər var mağazalarda, şəkillərini, videolarını atırlar bizə, dostlar. Gördünüz ki, son zərbə ilə də Rusiya artıq Ukraynadan BMT-yə şikayət elədi. Dünyanın işinə bax. BMT-yə şikayət elədi. Belqorodun altını üstünə çevirdi. Və deyərlə vətənlərim, Ruslar ölümcül silahlar verib Britaniya, Amerika 5 dənə ölümcül silah veribdi.
Qarşısını almaq mümkün deyil. Artıq F-16'lar da oradadır. Yəni, amma Rusiyada bir inqilab yaranması üçün, Putinin tənəzzülə, məqlubiyyətə uğraması üçün, Rusiyada bir parçalanma, böyük bir xalq hərəkatlarının yaranması üçün Ukrayna yeni ildən daha ağır zərbələr vuracaq. Ağzı yaza getdikcə hələ bir balaca yerin quruduğu yer vaxtlarda, imkanlarda inanın Allaha Rusiyanı darmadağın eləyəcəklər. Uzay texnologiyasından heç bir yerdə görünməyən silahlarla, hətta siz ona bəzilərini görürsünüz, uçan boşqart deyirsiniz. Onlarla, üstəlik 1 milyon Moskvanı vurmaq üçün dronlar hazırlanıbdı. SİHA-lar, İHA-larla Kremlidə daş daşın üstə qalmayacaq. Moskva darmadağın olacaq. Bu il dönüş ili olacaq. Bəziləri Rusiyanın qalib gəlməyini ya savaşın dondurulacağını düşünür. Savaşın dondurulması ya Rusların qalib gəlməsi Avropanın, Amerikanın hər şeyin məhv olması deməkdir. Buna razı olarlar mı? Yəni, gələn il Avropada savaşa girəcək, açıq savaşa girəcək. Gələn il Amerikada savaşa girəcək, açıq savaşa girəcək. Gələn il Afrikada böyük bir savaşlar düzənlənəcək, Afrika ölkələrində. Gələn il hətta Hindistan-Çin münaqişəsindən də biraz qığılcım olacaq. Gələn il nüvə silahları ateşlənəcək. Gələn il İlham Əliyev Azərbaycan xalqını da seçkidən sonra may ayında, aprel may aylarında qırğına bir qalası olsa qırğına verdirməyi düşünəcək. Qırğına verdirməyi Zəngəzur üzərindən düşünəcək. Gələn il Türkiyənin parçalanması və yaxud Türkiyəyə daha ağır zərbə dəyməsi üçün Erdoğan əlindən gələni edibdi. Gələn il Türkiyə İranla savaşa girə bilər və yaxud Türkiyə hansısa terror örgütlərlə, YPG-PYD hansısa qüvvələrlə ya ilə Türkiyədə daxildə inqilab ola bilər. Çünki Türkiyə inqilaba cəbədir. Sadəcə inqilabçı lider gözləyir. İnqilabçı lider yoxdur. Hamını meydana deyən lider yoxdur. O da Amerikanın düyməsi basılmayıbdır. Düymə basılanda deyən adam olacaq. Yəni, dəyərli vətənlərim, uzun sözün qısası, gələn il dünyada heç vaxt axmadığı qədər qan axacaq. Ən böyük savaşların düyməsi Amerikadakı yeni savaşların düyməsi Amerikadakı seçimdən sonra basılacaq. Amerikadakı seçimdən. Amma Amerikadakı seçimə qədər Ukraynanın daha güclü qələbələri və yahudilərin İsrailində müəyyən irəliləyişləri yəni Bidenin seçim kampaniyası olacaq. Ona görə də Ukraynaya qələbələr əldə eləyəcək. Çox böyük qələbələr əldə eləyəcək. Heç vaxt əldə etmədiyi qələbələrə əldə eləyəcək və yahudilərin də könlü xoş olacaq. Ancaq Amerikadakı seçimlər səhv etmirəmsə sentyabrdadır. Ola bilər Rusiyada inqilablar olar, Rusiya dağılar. Çox güman ki, mən düşünürəm ki, 3 ay ərzində inqilablar olacaq, 3 ay ərzində Putin getməsə məsələsi var. 3 ayında Putin getməlidir. İnqilablar olmalıdır. İlhamlar bu diktatorlar getməlidir. Getməsə məsələsi var. Getməsə. Amerikada seçim qabağı biraz durğunluq olacaq. Ukraynaya aid deyil. Ukrayna basa-basa gedəcək. Nə qədər seçimə doğru, Amerikadakı seçimə doğru yaxın gedirlərsə, yaxınlaşırsa, o qədər Ukraynaya daha çox qələbə əldə etməlidir. O qədər daha çox qələbə olacaq. Amma Amerikadakı seçimdən sonra yeni savaşlar olacaq. Yeni dəhşətli hərəkətlənmələr olacaq. Hətta Putin getməsə belə seçimə qədər, Rusiya dağılmasa belə, birbaşa Avropa, Amerika açıq savaşa girəcək. Uzay texnologiyasından geniş istifadə olunacaq. Nüvə zərbələri olacağını düşünürəm mən. Nüvə zərbələri olacağını düşünürəm, əziz vətənlərim, dəyərli soydaşlarım. Qaldı yanma məsələsinə. Yaz ayları başlayandan aydın məsələdir ki, keçən ildən də 10 dəfə artıq Rusiya yana-yana gedəcək. Hələ, deyəsən, Türkiyəni də
əvvəlki yanğınlardan da dəhşətli yanğınlar bürüyəcək. Əziz həmvətənlərim, biləsiniz. Çox güman ki, deməli, İran da hansısa bir qoldan, qənətdən, əl altından savaşa girəcək. Bilmirəm, hansı ərəb ölkələrindən, İraqdan mı girəcək, yoxsa körfəz ölkələrindən mi girəcək. Bütün hallarda dünyada qan daha çox axacaq. Əvvəlki illərdən də qat-qat artıq axacaq. Qat-qat artıq axacaq. Ancaq mən belə düşünürəm ki, bu il, 24-cü il biz İlham Əliyevdən qurtulacağıq. 24-cü ildə biz İlham Əliyevdən qurtulacağıq. Birinci həmlə, yanvar, fevral, mart, bu 3 ay ərzində qurtulmalıyıq. 3 ay ərzində qurtulmalıyıq. 3 ay ərzində qurtula bilməsək, Amerikadakı seçimlərdən sonra birbaşa İlham Əliyev Azərbaycan ordusunu, Azərbaycan xalqını Rusiya tərəfdən döyüşdürəcək. Birbaşa açıq müstəmləkəsi altına girəcək Rusiyanın Azərbaycan və Orta Asiya ölkələrinin bəziləri, Belarusiya daxil. Və dəyərli vətənlərim, açıq şəkildə əskərlərimizi və Azərbaycan ordusunu hər şey tökəcək Ukraynaya qarşı savaşa. Və bu da böyük narazılığa səbəb olacaq. Payız aylarında yenə də Amerikanın diktəsindənmi, ya Türkiyədə hərəkətlənmə olub, dəyişiklik olub, ya olmayıbsa da, hansısa bir güclərin, qüvvələrlə payız inqilabı olacaq. Birinci həmlə 3 ay ərzində İlham Əliyev Putin zərbə yiyənməsə, inqilablardan nəticə verməsə, Amerikadakı seçimdən sonra açıq savaş İlham Əliyevin sonunu gətirəcək. Bütün hallarda bu il İlham Əliyevdən qurtuluş ili olacaq. Bu il bəzən mən bəzi məsələlər var ki, artıq mən dün gecə gördüyümü gördüm. İnşallah hələ bu gecə, biz gecələr yatmırıq, nələr görəcəm mən. Mən bilirəm ki, İlham Əliyevin başına silah diriyən biz olacağıq. Buna əmin ola bilərsiniz. Ola bilsin məni öldürdü. Amma Qabil'in komandası İlham Əliyevin başına silah diriyən olacaq. Bax, bunu mən deyirəm sizə. Bir zaman gələcək ki, bunu yadınıza salarsınız. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, təkrar hər birinizə təşəkkür edirəm. Gələn il qan ilə olsa da bizim üçün uğur ilə olacaq. Bu Putin, Erdoğan, İlham Əliyev kimi sürtük diktatorlar ona görə xalqlara bu qədər acımasız zülm edirlər ki, yeni düzən gəlir. Köhnə düzənə nifrət elətdirirlər. Yeni düzəni sevdirmək üçün. Yeni düzən gəlir. Tək dünya, tək ölkə, tək idarəçilik gəlir. Bütün sərhədlər açıq olacaq. Və bəli, bu proses 30 ilə kimi nəzərdə tutulub da 30 ilə qədər gedə bilər. Ancaq Rusiya məsələsi 2025-in sonuna qədər yekunlaşdırılmaq düşünülübdür. Yəni, bir aya da ola bilər, bir ili də, ilə də ola bilər. Uzun sözün qısası 2026-cı ilə Rusiya bütöv girməməlidir. İndi nə olacaq, harada qırılacaq, harada necə olacaq, axırı ki, bizə tərəf olacaq. Biz kim eşcəkdir ona palanıyıq. Qızlarımız ərəblər gəlir, roçetə qoyur. Şərəfimizi, bədənimizi satmaqdan başqa şans qoyulmuyubdur. İndən sonra çörək bağlaşır, ərzək bağlaşır. Daha da sevinmək lazımdır. Daha da İlham Əliyevə qarşı xalq radikallaşır, daha da acımasızlaşır. İlham Əliyev keçidə sifətini göstərir. O erməniləri də gətirəcəklər. Bax, gələn il erməniləri də gətirəcəklər. Bizim boğazımızdan kəsib olan bütün kommunal xərcləri, olan hər şeyini pulsuz eləyəcəklər. 100 mindən çox erməni deməkdir. Onlar bizim boğazımızdan kəsəcəklər. Əzəmətəlim, daha da acımasız il gəlir, daha da acılıq ili gəlir. Ərzaqı verirlər Rusiyaya və ərzaq az olanda da elə bilməyib pomidor zadbahı olacaq.
Şey, yayda pomidor ucuz olacak, badımcan ucuz olacak, lobya ucuz olacak, yiyebileceksen. Yok, yok. Hamısı Rusya'ya taşınacak. Ölkede kıtlık olacak. Bakın, yeni ilde amnistiya olmadı. Yeni ilde önemli maaşların kalkması, pensiyaların kalkması olmadı. Hamısı filflo şeylerdi. Düz, seçim kabağı seçim de gelir. Evveler seçim gelmemişten yadızladı mı seçime ne kalıp ki güya ki? Bir 4-5 hafta kalıp da 5 hafta. Zaten bu seçim değil ki, bu bir tiyatrdı. 5 hafta kalıp da evveler yenil kabağı, seçim kabağı, durgunluk devri olsaydı İlham Əliyev neyneyeceydi? Pullar kaldıracaydı, ne bileyim neler eleyeceydi. Halktan barışmır. İlham Əliyev bilir ki o sandığı da saymayacak. Sadece istenilen rəqəmi diyecekler. Ona göre dostlar, değerli həmvətənlər, değerli soydaşlar. Yani emin arxayın olun ki 2024-cü ilde İlham Əliyevden kurtuluş için bir dönüş yılı olacak. Bir güzel yıl olacak. İlham Əliyevden kurtulmak için birinci onun ağa babası məhv olmalıdır. Birinci Putin məhv olmalıdır. Putin məhv olmayınca, Rusya rejimi imperiyası məhv olmayınca biz bu sürtük sülaleden kurtara bilmeyeceğiz. Değerli əmətələrim, değerli soydaşlar. Bizden de qabaq ayağa qalxanlar oldu. Belarusya, Kazakistan, Özbekistan akıbetleri nece oldu? Vay öz polisleri döymese de Wagner'leri töküp döydürdüler. Əziz həmvətənlərim, değerli soydaşlar. 24-cü il əjdaha ilidir. Əjdaha ilidir. Əjdaha özü bilir kimi udar, kimi öpər, sevər. Değerli həmvətənlərim. Biz inanırıq ki, gələn il daha da acımasız il olacaq. Bilirsiniz ki bizim xalqımız qarnını düşünür. Poxlu qarnına vətənini dəyişəndir. Bizim millətimiz poxlu qarnına vətənini dəyişəndir. 6 milyon insan ölkədən tərk eləyib ölkəni. İnanın Allah'a 6 milyon insanın içində heç 6 min qabilə dəstək verən adam yoxdur. 6 min vətən üçün vətən vətən deyən adam yoxdur. Hamısı özü qara işləyim, pul qazanım, Rusiyadan nə bilim, harb kimin cibini soyum, nə bilim, nə qarım. İnanın Allah'a deyir. Bizim poxlu qarnımız dolu olanda cibimizdə pul olub, necə anamıza xəstəliyini sağaltmaq üçün göndərdiyimiz pulu belə Nataşa Nağbaldırına baxıb xərcləyən adam yıxdı biz. İnanın ki, biz poxlu qarnımıza, vətənimizi, milli mənəvimizi, dəyərlərimizi unudan xalqıyıq. 90%-imiz aiddir bu. Tarix boyu. Tarix bizi sındırıblar, əyiblər. Onca faiz insan ayağa qalxsaydı Azərbaycanda 1 milyon insan demək idi. Haradadır? Var mı elə insan? Baboşa 45 min adam baxır canlı. Baboşun yatmağına yatır orada 7-8 min, 10 min adam baxır. Bayram Nurluya. Bayram Nurlu ilə şəkil çəkdirmək üçün o çetə girirlər. Ama qazi görəndə gönlərini belə çöyürürlər. Qazilər diləndirirlər. Kardeş biz milli mənəvi dəyərlərimizi poxlu qarnımıza satan millətik, satan xalqıyıq. Açıq deyirəm mən bunu. Açıq deyir. Ukraynadan 10 minlərlə Azərbaycanlı gəlib Avropaya. Hamısı deyirdi İlhamla irəli. İlhamla söz salırdım qəsdindən, qəsdindən. Hamısı deyirdi o yaxşı kişidir. Əbə yaxşı kişidirsə, yaxşı prezidentdir. Sən niyə neft ölkəsinə getmirsən? Almaniyaya gəlirsən, Fransaya gəlirsən qaçqın. Niyə? Niyə? Get də yaxşı kişinin yanına get də. Gördün mü indi nə oldu? Zelenski qərar verdi. Əsgər çatışmamazlığı var. Bütün Avropaya gedənlərin hamısı qaytarılacaq. Vətəndaşsansa qaytaracaqlar. İstəyirsən erməni ol, istəyirsən Azərbaycanlı ol. Gördün mü indi İlham Əliyev sizə necə çörək verdi? Gördünüz mü? İndi yaxşı kişidir, get. İlham Əliyev sana sahib çıxmır. Səni ölkəsində barındırmayacaq. Birbaşa sən gələk Ukraynaya gedəsən savaşa. Vəssalam. Ya Azərbaycan ya savaş. İlham Əliyev zara səni saxlayacaq mı orada? Axı sən Ukrayna vətəndaşısan. Dəyərli əmətələrim, dəyərli soydaşlar. Allahdan arzu eləyirdim ki, gecə gündüz daha da acımasız il olsun. Daha da acımasız. Yani pul kaldırılmasın, her şey baha qiyməti olsun. Ərzaq çatışmamazlığı olsun, aclıq olsun, səfalət olsun ki, bu xalq qalxsın ayağa. Namusumuzu qoruyaq, namus əldən gedir. Bak hemen il gelir. Bütün her şeyi Rusya göndereceği İlham Əliyev.
Ölkədə hər şey çox dəhşətli baha olacaq. Heç yay vaxtı kartof tapmayacaqsınız almağa, düzəməli pul tapmayacaqsınız ya. Yay vaxtı heç o pomidor xiyar tapmayacaqsınız. Və məcbur olacaqsınız, ayağa qalxacaqsınız. Vəssalam. Dəyərli vətənlərim, dəyərli soydaşlar. İstəyirsən qazi ol, kim olursan ol. Yaxşı gedən adam səsini çıxartmır, qəti səsini çıxartmır. İşi yaxşı olan adam qəti səsini çıxartmır. İstəyir kim olur olsun. Pulu varsa kas balıncının altında, qarnı toxdursa, maşını evi işi varsa o adam səsini çıxartmır. Nadir hallarda səsini çıxardır. Ancaq yeməyi yoxdursa səsini çıxardır. Vəssalam. Yeməyi yoxdursa səsini çıxardır. Qutarıq et. Ona görə Allah Teala olmazsa olmaz dedirdən bəlanı gətirdi bizə. Ağır il gəlir, ilin başlığı, ilin birinci 6 ayı acımasız olacaq. İlin birinci 6 ayı hələ İlham Əliyev getməsə acımasız olacaq. Qırğınlar olacaq. Acından batacaqsınız, müharibələrdən batacaqsınız. Necə deyərlər? Küçədə tutub zorlayacaqlar, bax, şəhid anasını, qazini, oğlan, bax, polis necə də eləyirlər, daha da artıq eləyəcəklər. İlham Əliyev getməsə, Rusiya zərbə altında qalmasa. Bunun da hamısı nəyə gətirib çıxardır əzizim vətənlərim? Azadlığımıza gətirib çıxardır. Vəssalam. Ona görə dostlar, 2023-cü il son sözlərim odur ki, 2023-cü il bitdi. 2023-cü ildə Azərbaycan rəsmən müstəqilliyini itirdi. Biz müstəqil devlət deyilik, biz Rusiyanın forpostuyuq. İlham Əliyev də Rusiyanın Qafqaz üzrə təyin olunmuş bir komandanıdır. Putinin komandanıdır. Vəssalam, qərbdən bütün iplər kəsildi Amerika ilə, Avropa ilə. Birbaşa İlham Əliyev Avropaya, Amerikaya savaş açdı. Sanksiyalar yoldadır. Aclıq, səfalət Azərbaycan xalqının üzərindədir. Və hər an Rusiyada inqilab ola bilər. Hər an Rusiya inqilaba cəbədir. Olarsa inqilab Rusiyada, Azərbaycanda da inqilab ola bilər. Ona görə hazır olun inqilaba. 2024-cü il əjdaha oyanacaq. Öz mağarasından duracaq. Əjdaha duracaq. Ayağa qalxacaq. Və onu kim qıdılayırsa, əjdaha xalqdır, xalq. Xalqdır o əjdaha. Onu kim? İndiyə kim gördü? Doğuşan ili, xoriz ili oldu, banlattılar. Doğuşan ili oldular, neynədilər, nə qaydılar. Əjdaha ili gəlir, öz də amansız gəlir əjdaha ili. Amansız il gəlir. Belə bir vaxtda əjdaha ili gəlir. Və o əjdaha xalqdır. Xalq duracaq. Duranda kim onu qıdılayırdı? Kim onu yatan zaman nizəliyirdi, biz deyirdi? Birbaşa onu udacaq. Vəssalam. İlham Əliyev 24-cü ildə gedəcək. Şərəfli namuslu insanların vəzifəsindən, rütbəsindən, cinsiyyətindən, ictimai siyasi nüfuzundan, partiya mənsubiyyətindən, siyasi mənsubiyyətindən asılı olmayaraq, ölkə daxilində və ölkə xaricində yaşamağından asılı olmayaraq, milliyyətindən asılı olmayaraq, hər bir şərəfli insanın 2024-cü il gəlişini, ən əsas da dünya Azərbaycanlıların həmrəylik gününü təbrik edirəm. Yeni il uğurlu olsun, yeni il İlham Əliyevdən qurtuluş ili olsun deyirəm. Allah bizimlədir. Ancaq Allaha dua eləyin. Ancaq Allaha dua eləyin. Bax, məndən sizə deməkdir. O peyğəmbərlərə dua elədiniz, onların soylu kökünü görürsünüz. Anamızı mələr qoyurlar. Ancaq Allaha dua eləyin. Allaha dua eləyin. Məndən sizə deməkdir. Ancaq Allaha dua eləyin. Yeni il gecəsi də dualarınızı əskik eləməyin. And olsun Allaha. Bu qələbəni 24-cü ildə dadacaqsınız. Zaten qələbəni dadmalıydıq 23-ün sonunda. Gecikirik. 24-də dadacaqsınız. Bunu Biden də deyir. Bunu Vanga da deyir. Putin Rusiyanın başçısını 24-cü ildə öldürəcək öz yaxın adamı. Bunu
Putin öldü, öldü deməli Rusiya inqilaba qalxdı. Bu deməkdir. Rusiya parçalandı deməkdir. Aydın məsələdir. Bunlar mif yaradıblar orada. Erdoğan da, İlham da Putin bunlar mifini yaradıblar. Fir oyunluq eləyirlər. Nəysə, sağ olun, salamat qalın. Ola bilər axşam yayımımız çox gümancı qısa yayımımız ola bilər. Xəbərlər olsa. Ola bilər axşam yayımımız olmadı. Sizi də xəbərlər olmasa narahat eləmədim. Hər kəsə qucaq dolu salamlarımı göndərirəm, təbriklərimi göndərirəm. Mübariz insanlar, başta sizi təbrik eləyirəm. Əliyevlərə qarşı savaşan insanlar. Allah üzümüzü güldürsün. 2024-cü il uğurlu olsun. Üzümüzü güldürsün. Əliyevlərdən, Paşayevlərdən qurtuluş ili olsun. Qarabağdan bizə nə? Turan da qurulsa, Zəngəzur da bizdə olsa, nə olur olsun ha? Biz sürünə-sürünə gedəcəyik. Bizə Bakıda nəfəs almağa qoymurlar. Şəkidə, Bakıda, Qubada, Lənkəranda nəfəs almağa qoymurlar. Köpək oğlu Qarabağdan sağa nə? Birincisi. Qarabağ Ərdoğanın danaları, İlham Əliyevin necə deyilər, çirkli pulları yüməsi üçün, biznesləri üçündür. İndi bugün sabah ermənilər gətirəcəklər, orada yaşadacaqlar bəy kimi. O da erməni dində təhsil var, oxudacaqlar, erməniləri axırıncı Uçaskoviyaya qədər erməni qoyacaqlar. Əvvəllər nətər olmuşdu Sovet hakimiyyətinin vaxtında? Bütün yeyinti yerlərdə, rəhbər vəzifələrdə hamısında erməniləri idi. İndi deyil olacaq da, dostlar. Ona doğru aparır da İlham Əli. Ancaq bu xalqın kişiləri ölməyib ki, İlham Əliyev bir pox yiyə bilsin. Daha indiyə kimi yediyini yedi. İndən sonra yeyəməyəcək. Bu xalqı bundan o tərəfə sındıramayacaq. Bütün qırmızı çizgiləri İlham Əliyev keçdi. Allah lənət eləmiş, lənətullah İlham Əliyev. Nəysə, sağ olun, salamat qalın, möhkəm olun. İlin ilk günlərindən sevindirici xəbərlər deyəcəm sizə. Ancaq sevinəcəyik. Bəla da gəlsə, dərhal seviş doğacaq. Narahat olmayın. Sağ olun, salamat qalın.